Salam hörmətli izləyicilər. Bu günləri Binəqədi rayonu Binəqədi qəsəbəsində 182 nömrəli məktəbin yanında 4 otaq, 1 otaqda həyətdə tam adlı kirayədə qalan bir evimiz satışa çıxıbdır. 4 otaqlı evdir. 4 otaq 120 kvadrat evdir. Bir otaq da həyətdə adlı bir otaqlı var. Ev sahibi kirayə verib, yəni adlı kodu var evimizə. Bu yerdə evə ətraflı baxaq. 182 nömrəli məktəbin arası məsafəsində bir də keçək müəllim. Keçək, keçək 182 nömrəli məktəbə. Bax. Məktəblə arası 20 metr məsafədə yerləşir. 130 nömrəli marşrutla Araz market arası 20 metr məsafədə yerləşir. Daxil olun həyətinə. Bu da geniş bir bizim həyətdə. Şəxsi öz evidir. Şəxsi öz əmlakıdır. Qardaşın evli, şəhərdə ev satmaq falan belə söhbətləri var. Yəni sizə sıxıntıları var. Ona görə təcil olaraq satır. Daxil olduq evimizə. Daxil olduq evimizə. Burada girəndə koridorda sanitar qovşağı yerləşir. Baxın. Tam addelin addelinidir. Girəcəkdə solda bizi geniş, burada mətbəx qarşılayır. Evimiz Binəqədi rayonu, Binəqədi qəsəbəsində Astanovka dayanacağı yaxın bir 182 nömrəli məktəbin yanında yerləşir. Evimiz 4 otaqlı 120 kvadrat həyət evidir. Daxil olduq evimizə. Burada geniş bir zal qarşılayır. Böyük, möhtəşəm bir zal qarşılayır bizi. Ətrafı çək müəllim. Ətrafı çək. Solda digər bir spalnimiz var. Bunu çək müəllim. Burada bir gözəl otağımız var. Bir ətrafı çəkməliyəm. Burada da bizi 5-in 5-ə də, 5-in 5-ə də bir geniş bizi bir üç otaqlı həyət evi, 4 otaqlı ev qarşılayır. Geniş spalni qarşılayır. Evimiz tam işıqlı evdir. Astanovka dayanacağı yaxın bir məsafədə yerləşir. Binəqədi rayonu, Binəqədi qəsəbəsində 182 nömrəli məktəbin yanında yerləşir. Bir dəqiqə. Müəllim arayıbdır. Tam ilə saxla bir dəqiqə. Bax ha. Qiymət nədir o? 120'ye. 120 çoxdur. Evimiz gözəl bir qiymətə satılır. Super bir qiymətə satılır. Profil nömrələrimiz var. Zəng edib gəlib evdən ətraflı maraqlana bilərsiniz.